Cənub bölgəsində də ünvanlı sosial yardım alanların sayında azalma tendensiyası müşahidə olunur. Məsələn, Astara rayonunda ünvanlı sosial yardım alan ailələrin sayı 2013-cü ildə 2043 nəfərdirsə, 2014-cü ildə bu rəqəm 1637 olub. Ümumilikdə isə ötən il yardım almaq üçün 2648 müraciət daxil olub. Eyni zamanda sayı azalsa da, lakin hər bir ailəyə düşən orta aylıq gəlir artmış 140 manat olmuş və eyni zamanda hər bir adam başına düşən gəlir də artmış 26 manat olmuşdur. Təbii ki, işsizliyin aradan qaldırılması istiqamətində atılan addımlar və yaşayış səviyyəsinin yüksəlməsi ilə yanaşı, məşğulluğun təmin edilməsi ilə bağlı gənclər arasında maarifləndirici tədbirlərin aparılması da mühüm əhəmiyyət kəsb edir. Vətəndaşa izah edirik ki, 18 yaşdan yuxarı əmək qabiliyyətli hər bir şəxs onun məşğulluğu təmin olunmalıdır və sığorta ödəyicisi olması barədə sənədini təqdim etməlidir. Yerlərdə səyyari görüşlərimiz keçirilir, yəni icra nümayəndələrinin iştirakı ilə məlumatları veririk, yəni biz bunun nəticəsini də görürük. Ümumilikdə isə rayon üzrə 4427 nəfər sosial müavinət alır ki, onlardan 2134 nəfəri əlillərdir. Bunun da 998 nəfəri sağlamlıq imkanı məhdud olan uşaqlardır. Məhəmməd Rzayev, Vüsal Yaqubov, Astara.